Salam, bugün dövlət hesabına xaric təhsil imkanları haqqında danışmaq istəyirəm. Bildiyiniz kimi illər öncə Azərbaycan Təhsil Nazirinin təqaüd proqramı var idi və proqram təbii ki bitdiyi üçün artıq bakalavr, magistr tələbələri xaricdə Təhsil Nazirinin öz hesabına təqaüd alma imkanı yoxdur. Sadəcə doktorantura təhsili var, yəni Azərbaycan Təhsil Nazirliyi bugün sadəcə doktorantura proqramına gedən tələbələrin təhsilini maliyyələşdirir. Yəni bu barədə də əlavə olaraq Təhsil Nazirinin saytında məlumat ala bilərsiniz. Amma bundan əlavə Azərbaycan Təhsil Nazirinin xarici təhsil nazirləri ilə və ya universitetlərlə elədiyi əməkdaşlıqlar var və bunun sahəsində də hər zaman təqaüd imkanları mümkündür. Məsələn, bunlardan biri Macaristan Təhsil Naziri idi. Macaristan Təhsil Naziri hər il Azərbaycandan 200-ə yaxın tələbənin təhsilini maliyyələşdirir. Bunun üçün öz şərtləri var, 18 yaş məsələsi var. Məsələn, bu çox Azərbaycanın orta məktəb bitirən 18 yaş olmadığı üçün bu maliyyədən yararlana bilmir birbaşa və ya bir kurs öz hesabını oxuyur, sonra təqaüd üçün müraciət edir. Yəni bu Macaristan variantıdır. Eyni zamanda Türkiyə dövlət bursları var. Türkiyə dövlət burslarının öz tələbləri var, bildiyiniz kimi. Ərizi istəyir, müsahib istəyir, SAT istəyir və s. Yəni bundan da bu imkanla da yararlana bilərsiniz. Üçüncü variant, bəzi Avropa ölkələrinin müəyyən etdiyi təqaüdlər var, orada xüsusilə Azərbaycana daxil edirlər. Bunu da əslində bizim saytları da izləyərək və ya Təhsil Nazirinin saytını da izləyərək oradan yeniliklərə görə bilərsiniz. Bu yeniliklər hər zaman dəyişdiyi üçün konkret bir məlumat olmur. Hansı nə vaxtsa universitet bir təqaüd proqramı elan edirsə, xüsusilə bu indi pandemiya zamanı bəzən mümkün olmur, pandemiyadan sonra daha rahat olacaq. Elan edirsə, onun əsasında siz həmin təqaüd imkanına müraciət edə bilərsiniz. Eyni zamanda Çinin İpək Yolu proqramı əsasında təqaüd proqramları var. Bir çox universitet sizə də yaxşı təqaüdlər təklif edə bilər. Yəni Çin universitetini dəyərləndirmək çox önəmlidir. Çünki çox universitet var, təqaüd imkanları daha genişdir. Ondan əlavə, Koreyanın səfirliyində təqdim edildiyi bir neçə təqaüd proqramı var, Yaponiyanın var, yəni bunlara daha çox səfirliyin içində müəyyən imtahanlar verərək, əgər keçərsinizsə, səfiri sizin, yəni daha çox Koreya dövləti və ya Yaponiya dövləti sizin oradakı bütün xərclərinizi qarşılayır, yəni bu imkanlar da mövcuddur və əlavə olaraq, universitetlərin özünün təqdim edildiyi təqaüd sistemləri var. Universitetlərin özünün təqdim edildiyi təqaüd sistemləri çox önəmlidir, çünki universitetlər daha çox ehtiyac və bacarıq üzərindən təqaüd təklif edirlər. Məsəl üçün, İtaliya kimi ölkə daha çox ehtiyac üzərindən təqaüd təklif edir və bunun öz tələbləri var. Yəni, son zamanlar İtaliya təqaüdləri çox məşhurlaşdı. Bildiyiniz kimi, buradan çox tələblər vizadan böyük bir rədd cavabları aldılar və bir çox tələbənin bütün planları pozuldu. Sadəcə, burada düzgün strateji yoxdur. Yəni, İtaliya bilməlisiniz ki, İtaliya sadəcə ehtiyac təqaüdü verir. Ehtiyac təqaüdü nə deməkdir? Ehtiyac təqaüdü odur ki, sizin ailə vəziyyətinizdə maliyyə durumunuz çox yaxşı deyil, gözəl təhsiliniz var, təhsil almaq istəyirsiniz, amma ailə durumunuz zəifdir. Bunu sübut eləmək üçün müəyyən sənədlər verməlisiniz və bu sənədlər əsasında İtaliya Təhsil Nazirliyi və İtaliya səfiri sizə maliyyə verir. Və siz bu maliyyəni ancaq getdikdən sonra bilirsiniz. Yəni, öncədən bir maliyyə elanı çox zaman çıxmır. Siz universitetə gedirsiniz, başlayırsınız, orada oktyabr ayında qərar çıxır ki, siz maliyyə alacaqsınız ya yox. Yəni, bu biraz tələbə üçün çox sual yaradır və vizada böyük problemlər çıxardır. Yəni, bu işdə İtaliya təqaüdünə müraciət etmək istəyirsinizsə, çox diqqətli olmaq lazımdır, çox düz planla və düzgün sənədləri hazırlamaq lazımdır. Ondan başqa, universitetlərin özünün təqaüd proqramı varsa, məsəl üçün MIT kimi, New York kimi, Columbia kimi, onlar öz bacarıqları əsasında tələbənin beynəlxalq sertifikatlarıdır, beynəlxalq olimpiya oyunlarından qazandığı şeydir, nailiyyətlərdir, birinci, ikinci, üçüncü yerlərdir və s. digər fəaliyyətlərə baxaraq tələbəni daha bacarıqlı hesab edirsə, ona öz təqaüd sistemini təklif edir, çox zaman təhsil haqqından azad edir və ya bəzi universitetlər daha cömək davranaraq tələbələrə yaşayış haqqını da ödəyir. Yəni, bu hər universitetdən hər ilə görə, hər sahəyə görə və sizin olduğunuz bacarıqlara görə dəyişir. Bu əlavə təqaüdlərdir, yəni hansı universitet nə vaxt elan edirsə, ona görə müraciətlər olunur. Ondan əlavə başqa bir təqaüd proqramları hal-hazırda Təhsil Nazirliyi tərəfindən keçirilmir. Yəni, dövlət hesabına çox insan soruşur,
dövlət hesabı bildiyiniz kimi bakalavr magistr tələbələri üçün bağlıdır və bu proqramın artıq bir istifadəsi yoxdur. Sadəcə doktorantura tələbələri bundan istifadə edə bilər. Əgər siz bakalavr magistr tələbəsinizsə, başqa bir təqaüd sistemindən istifadə etmək istəyirsinizsə, mütləq bacarıq tələblərinə daha çox baxmalısınız. Bacarıqlarınız yaxşıdırsa, siz təqaüd imkanından yararlana bilərsiniz. Ümid edirəm bu video sizə kömək olacaq. Çox sağ olun.